Biri vardı, biri yoxdu. Bir dənə ağıllı kirpi ilə hiyləgər bir tülkü var idi. Kirpi ilə tülkü bir-birlərlə dost idilər və uzun illərdi birlikdə yaşayırdılar. Onlar hər gün kösə açayın hininə girib onun bir toyuğunu oqurlayıb qarınlarını doyururdular. Günlərin bir günü Kösə Akay onlara tələ qurdu. Hinin qarşısına dərin bir çuxur qazdı. Çuxur görünməsini deyə üstünü də çör, çöplə örttü. Gecənin yarısı tülkü ilə kirpi yenə toyuq oğurlamaq üçün gəldilər. Gizlicə qapıya yaxınlaşmaq istəyərkən ikisi də çuxura düşdü. Tülkü ilə kirpi Kösənin bu hilegərliyinə mətəl qaldılar. Çuxurdan çıxmağa imkan yoxdu. Artıq nə etmək olar? Çox fikirləşdilər, amma fikirləsməyin də faydası yox idi. Çünki çuxur çox dərin idi. Kirpi dedi: "Belə olmaz dostum, sən məni ağzına al, qaldır çuxurdan yuxarıya at. Mən yuxarıya çıxdıqdan sonra iplə səni çəkib çıxararam." Tülkü razılaşdı və kirpiyi ağzına alıb var gücü ilə yuxarıya atdı. Kirpi çuxurdan çıxdıqdan sonra tülkiyə: "Sağ ol dostum, sağlamat qal." deyib çıxıb getdi. Tülkü məətəl qaldı kirpinin nə üçün belə etdiyini basa düşmədi. Artıq səhər də açılırdı. Tülkü çuxurdan çıxa bilmədi. Bir az sonra Köse Akay gəlib onu görəcəkdi. Tülkü biraz fikirləstikdən sonra dayan hələ. Bəlkə bu kösəni aldadım deyib ağzını əydi, özünü ölüyə vurdu və arxası üstə yatdı. Bir az sonra Köse Akay geldi. Baxdı ki, çuxurda ölü bir tülkü var. Kösə Aqay sevinərək, hər tələyəyə düşdünmü hiləgər, gəbərdinmi donuz? Neçə vaxtdır mənim toyuqlarımı yeyən sən sənsən, demək indi mən də sənin xəzindən paltoma yaxalıb vuraram. Deyib tülkünün quyruqundan tutub onu çuxurdan çıxartdı və atdı. Tülkü çuxurdan çıxan kimi sıçrayıb qalxdı. Saq ol Kösə Aqa, paltonu yaxalığı bir də çuxura düşdüyüm zaman vurarsan, deyib dağa tərəf qaçaraq gözdən itdi. Kösə Aqay tülkünün arxasınca baxal-baxa -baxa qaldı. Bu bəladan xilas olduqdan sonra tülkü daqlarda uzun müddət gəzib dolandı. Bir gün səhər dağın ətəyindən keçərkən köhnə dostu kirpi ilə qarşılaşdı. Tülkü xoruzlanaraq ona dedi: Belə dostluqmu olar? Sənin dostluğun bu idi. Kirpi cavab verdi: Çox qəlibəsən dostum, nə oldu? Orada sənə necə kömək edə bilərdim ki? Tülkü çox qəzəbləndi və dedi: Sənin kimi dostum olmaqdansa olmasa yaxşıdır. Kilpi dedi. Sən olmasaydın mən o çuxura heç düşməzdim. İkisi də ayrılıb hərə bir tərəfə getdi.